Müğənni Günel Zeynalova yeni fotolarını Instagram izleyiciləri ilə bölüşüb. Kanal Şou axşamaza istinadən xəbər verir ki, sənətçinin xeyli çəki atması diqqət çəkib. Günel eyni zamanda geyimlərinin markasını da bölüşüb. İfaçının New Arrivals brendinə məxsus libasının qiyməti 415 avrodur, 756 manat. Günel tərzini alayıya məxsus olan hündürdaban sandalla tamamlayıb. Sandalın qiyməti isə 1450 dollar, təxminən 2465 manatdır.